Salam hörmətli izləyicilər, xoş gördük hər birinizi, hörmətli izləyicilər. Bugün aprelin 13-ü, 2023-cü il. Hörmətli izləyicilər, buyurun, baxın. Yeni gələn buzoylarımızı sizlər üçün çəkib göstəririk. Maşallah olsun, hamısı sort buzoylardır. Angustu, Şarondu, Limuzindi, Bozaq qulaqdı. Buyurun, baxın. Hörmətli izləyicilər. Qiymətlər 450 manatdan başlayır, 800 manata qədər. 15 günlükdən 2 ay yarımlıq, 3 aylığa qədər olan buzoylardır. Real alıcılar buyursun, əlaqə saxlasın. Ünvanımız Göranbay rayonunun Ağamalıoğlu kəndi. Kimə neçə dənə lazımsa buyursun, əlaqə saxlasın. Gəlsin, seçsin, alsın.